Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aparıcı Elgiz Əkbər ona üz tutan şikayətçini kulistə çəkərək paylaşıb. Referans az xəbər verir ki, Elgizlə izləyidə daha öncə iştirak edən Ayten adlı xanım yenidən verilişə üz tutub. O, münasibətdə olduğu şəxsin aldadaraq getdiyini bildirib, şikayətçinin üzünü gizlətməsi isə Elgizi təəccübləndirib.